yayın son günlərində West Virginia'nın turist şəhəri. Ailələr məktəbin başlamasından və havaların soyumasından öncə əyləncələrə davam edirlər. Həm də seçkidə diqqətin Biden'dan Harris'i keçməsi fikirlərindən yayınmaq cəhdi. Bu xeyli sayda qadın seçiciləri, azlıq seçiciləri cəlb edəcək, amma əsaslı bir şey yoxdur. Onun nə platformasında, nə də tarixçəsində əsaslı bir şey var. West Virginia davamlı olaraq sabiq prezident Donald Trumpa dəstəyini ifadə edib və bu ştat onun ən ciddi qələbələrindən biri olub. Amma seçicilər bu seçkilərdən narahatdır. Bu məni həyəcanlandırır. Mən Trumpı dəstəkləyirəm, amma indi tərəddüdlü olan hər kəs Kamala'ya səs verəcək. Ştatın yeganə seçilmiş demokrat rəsmisi senator Joe Manchin sayəsində aqrar ştat ölkə siyasətində əhəmiyyətli oldu. İlin əvvəli Manchin demokrat partiyasından çıxdı və siyasi fəaliyyətini müstəqil davam edəcəyini elan etdi. O, Biden aparıcı qanun layihələrinin keçməsində vacib rol oynayıb. Amma Manchin bu il təqaüdə çıxır və respublikaçılar əmindirlər ki, populyar qubernator Jim Justice namizədliyi ilə onlar Manchinin senatdakı yerini ələ keçirəcəklər. Biz kömür çıxarıq və kömürə hücum var idi. Qubernator Justice'in kömür mədənləri var. Ona görə də ümid edirik ki, bu sənaye qorunacaq. Seçicilərin çoxu West Virginia'nın əsas sənayesi olan kömür istehsalının tənəzzülündə demokratlara təqsirləndirir. Amma ştatın demokratları partiyanın sonuncu qurultayında bu təsəvvürü dəyişməyə cəhd etdilər. Bu birbaşa olaraq avtomatlaşdırmaya görədir. Kömür istehsalçıları avtomatlaşdırma sayəsində iş yerlərini azaldır və yeraltı mədənçilikdən yerüstü mədənçiliyə keçirlər. Justice'in demokrat rəqibi Glenn Elliott deyir ki, ştatın respublikaçıları nəzarətində olması buranın iqtisadiyyatı və inkişafı üçün yaxşı olmayıb. Biz indiyə də edilmədiyi yollarla kiçik biznesləri həvəsləndirməliyik. Biz gənc insanlarımızı burada saxlamalıyıq. Bizim qanunvericilik abort qadağası LGBTQ əleyhinə qanunlar kimi sərt qanunlar qəbul edir və gənclərə mesaj göndərir ki, biz sizi burada istəmirik. Amma Trump lehinə olan bu ştatda seçicilərin əksəriyyəti iqtisadi problemlərə görə Joe Biden'ı və Kamala Harris'i təqsirləndirir. Nə üçün benzinə 1 dollar daha çox ödəməlisən? Nə üçün ərzağa 25% daha çox ödəməlisən? Nə üçün Biden administrasiyası dövründə 2 dəfə artan ipoteka faizini istəyə bilərsən? Və onlar etdiklərindən qaçmamalıdırlar. Avqust ayında West Virginia'nın xəbər təşkilatının keçirdiyi ictimai rəy sorğusunda bu ştatda Trump seçilən 27% üstünlüklə Harris'dən irəlidə idi.